Azərbaycanda yaşayan transam və hormona başlamaq istəyirəm. Nə edə bilərəm? Bu mənə ən çox verilən suallardan birisidir. Gəlin hormon istifadə edən translar bu sualınıza cavab versin. Hormonal terapiyaya başlamazdan öncə bir çox yaxın insanlarınızı, qohumlarınızı, dostlarınızı itirə biləcəyinizi anlamalısınız. Çox adam bunu qəbul edə bilməyəcək. Bunu ailə içində olub eləmək çox çətin olacaq. Azərbaycanda ötən il nisbətən hazırda hormonları əldə etmək daha qəlizdir. Mütləq həkim məsləhəti ilə başlayın, çünki bu sizə ziyan vura bilər. Bu ən sağlam yoludur. Dərmanları əldə etməyiniz üçün reseptə ehtiyacınız var, amma bu resept dediyim möhürlü reseptdən söhbət gedir. Çoxlu vəsaitə ehtiyacınız olacaq. Yəni əməliyyatı bir yana qoyaq. Əməliyyatdan öncə hormonların özləri bahadır, həkim konsultasiyası, analizlər, bir çoxlu tutulğun var. Yəni hazır olmalısınız buna. İlk öncə onu bilməlisiniz ki, sizin maddi gücünüz olmalıdır və yaxud ümumiyyətlə azad maddi qazancınız olmalıdır. Azərbaycanda bəzi apteklərdə hormon, həb şəklində hormonlar tapmaq olur. Amalar daha az effektiv olur. Nəinki iynə ampula şəklində. İynə ampula şəklində də Azərbaycanda yoxdur. Yalnız sifarişlə xaricdən tanışlarınız gətirə bilər. Onda belə siz həmən o resepti ala bilməyiniz üçün hardasa 200-300 manat civarı analizlərə pul verməlisiniz. Tranzisiya prosesini sonucan bitirməyinizə əmin olduğunuz halda başlayın hormonal terapiyaya və mütləq həkim nəzarəti altında.